mallalık eleme. Salam müellim. Salam da. Salam da bana. Fikir verme müellim, onda slow gelir. Slow ne de bala? Müellim, slow İngilizce yavaş yavaş demişti, yani asla gel uşaqdı. Yaxşı, davamiyyətə yoxlayaq. Əli. Zəminə. Dərya. Aysel. Sil hastalığında, sağlığında da yanında gör beni. Güneşin doğduğunu da, battığını da sen de izlemeli. Allah şefasını versin. Yaxşı, dəl. Sonra Mirvari. Ben gelir. Arda kaldım, sen arda kaldın gülüm. Arda kaldım, sen arda kaldın gülüm. Ceyhun, Aytaç, Bəşir. Bəşir, buyur zəhmət olmasa. Gəl qardaş. Ay Bəşir. Çəkilin Bəşir gəlir qullarıma, hay Həşir gəlir. Çəkilin Bəşir gəlir qullarıma, hay Həşir gəlir. Yaxşı, dərsə kim hazırdır? Müəllim olar, biraz təkrarıyım. Yaxşı, sən təkrarla. Gəl, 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 çox özledim, gəl, gəl, gəl. Gəl, gəl. Karda olsan gələrəm, tək isəm səsləmək. Karda olsan gələrəm, tək isəm səsləmək. Karda olsan gələrəm. Yaxşı, sənə ürəyimdən keçən bir misal verək. Bir
7 vur 8 üstte 3 beraber de. Devam neçə edir? Tapmadın? Yaxşı, sənə bir ipucu verək. Bənə bax, başıma papaq qoyursan. Bəli, qoyuram. Hərdən şilafa da qoyuram. Başım lazım idi, 59-dur. 59. Tapdın, cavab 59-dur. Sən gəl. İndi sənə də bir misal verək. 2 vur 2 üstə 3 bərabər. Cavab neçə eləyir? Məlum, bunu nə var ki eləməyə? Geç, 5 alırsan. Aynı indi. Bana bana gel, kaçma güzel. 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 Yaxşı. Ədədlər rəqəmlərdən nə ilə fərqlənir? Danışmaq olar. Ay mən danışdım da. Sən buna danışmaq deyirsən. Keç, iki alırsan. İşte gidiyor bir şey demeden, arkamı dönmeden, şikayet etmeden, hiçbir şey almadan, bir şey vermeden, yol ayrılmış görmeden gidiyor. Xeyr, dərs vaxtı çölə çıxmaq olmaz. Qışım ağrıyor, qışım ağrıyor, qışım ağrıyor, ağrıyor, ağrıyor. Gecə olmuyor, sabah olmuyor. Madem ki istiyorsun, öyleyse durma git, git, git. Tənkər. Saçları kullat kullat kollarım geniş aç bir yanıma kaç kızım ay benim ay tat kızım alma yanağım benim konça dudağım benim güzellere tat kızım ay benim ay tat kızım alma yanağım benim konça dudağım benim güzellere tat kızım ay benim ay tat kızım. Sen gül kimi saçar mısın gül kimi ömrüme nur saç kızım ay benim ay tat kızım. Sana da bir misal ver. Cevap niteliyiz. Aferin, cavab doğrudur. Keç, 5 alırsan. Keç. Müəllim, heç onun riyaziyyatdan başı çıxmır. Həmişə də riyaziyyatdan çalır. Bəs bu cür misal o necə həll etdi? Bəs başa düşmür, onu nəzər?
Hamısın buradan yazıp çalırsan. Allah belanı versin, Allah seni kahretsin, bana gelen sana gelsin ya. Hayatımı sen mahvettin, acımadım neler çeksin, kader seni de göreceksin. Bu ne terbiyesizlikti? Sen sınıftasın. Bu saatte dedene zeng edeceğim. Problem yoktu. Kimi istiyorsan zeng et. Sen görersen. Dorime interrimo ad appare dorime ameno ameno lanciremo dorime ameno omano sarılacak yerler Müellim, ne oldu? Oğlunuz sınıfta terbiyesizlik edip. Helalde bu. Ben sana helal terbiye edilmişim. Yalan olmamışsan ne? Asla sen özün yalan olmamışsan ne? Asla sen özün... Restoran babanın gül balası Gez dolan kafe restoran babanın gül balası Papun ölmeyip senin çal papanın gül balası Papun ölmeyip senin çal papanın gül balası Eyran pap Berat Hanım böyle doğrular da Dayanın Bitti demeden bitmez.